saxlayandan sonra gəldi ki, sizin niyə material vermişsiniz? Biz dedik ki, bizim pullarımızı ala bilmirik. Fəzal bizi yığdı, tək-tək bir, məni şəxsən özü çağırdı ki, sən narahat olma, sənin pulun icra hakimiyyət tərəfindən veriləcək. Bu dövlət səviyyətində görülən işdir, prezident səviyyətində görülən işdir. Burada heç kimin bir manat pulu yeyilməyəcək. Sumqayıtda sentyabr ayında açılışı olan dəniz kənarı parka tikinti materialları verən, lakin sonradan həmin materialların pulunu ala bilməyən bir qrup sahibkar bugün Nazirlər Kabinetinin qarşısına toplaşaraq etiraz aksiyası keçiriblər. Sahibkarlar deyir ki, Sumqayıt İcra Hakimiyyəti onların 8 milyondan çox pulunu mənimsəyib. Sumqayıt şəhərində abadlaşdırma işləri ilə bağlı biz ora material vermişik. Bugünə qədər də şəhərlə pulumuzu ala bilmirik. Faktda biz Müqayis Verdiyevə malı vermişik. Müqayis Verdiyev də işin gedişatında gördü ki, pulu vermir. Müqayis Verdiyevin verməyən kimi biz malları saxladıq. Orada Fəzail adlı şəxs, Hüseynov Fəzail, icra başçısının birinci mavinidir, nədirsə. Gəldi orada, cəmaata söz verdi ki, hamını yığdı bir yerə, dedi ki, sizin pulunuz şəxsən icra hakimiyyəti tərəfindən ödəniləcək. Bu işə şəxsən icra hakimiyyəti cavab deyildi. Cənab prezidentimiz açılışına gəlməlidir. Bu işi tezləşdirin. Heç kim mal materialı saxlamasın, işçi qüvvəsini saxlamasın. Sizin pullarınız veriləcək. Prezident açılışına gəlib gedən kimi sizin pullarınız hamısı ödəniləcək. Bugünkü gündə biz 6 aydır pulumuzu ala bilmirik. Cəmaat bizim evimizin üstünə tökülür. Evimizdən çıxıb başqa yerdə yaşayırıq. 2 az yaşlı uşağımı məktəbdə qoymuram mən məktəbə getməyə. Borçlarının əlindən, borçlar gəlib qapımı sındırır. Bugünkü gündə mən 2 az yaşlı uşağımı götürüb qohum evində yaşayıram. Məktəbdən çıxartmışam, qırağda yaşayıram. Ki, nədir, borçlular gəlir, mənim evimdə narahat edir. Hamımız Fəzail rəsmi şəxs olduğuna görə onun sözünə inanıb mal materialı verməyə də davam elədik. Bizə 27-si, yəni prezident açılışdan sonra, dedilər prezidentin açılışından sonra... Açılış nə vaxt olur? Açılış 27-si sentyabr. Gəlin səhərsi gün pulunuzu verəcəyik. Səhərsi gün biz Fəzail müəllimin qəbuluna gedəndə bizi ümumiyyətlə qəbul eləmədik. Zorla o, yəni, qəbuluna düşə bildim bir təhər. O qəbul vaxtı mənə qəribə bir sözdür. Dedim, mən çox söz deyə bilərəm. Çox adama çox söz deyə bilərəm. Mən demişəm, deməmiş olum. Yəni, rəsmi şəxsin, dövlət orqanının, icra hakimiyyətində çalışan şəxsin belə söz deyəndən sonra mən kimə inanmalıyam? Biz kimə inanmalıyıq ki, bəs yenə deyirəm, həmin hadisələrdən sonra, məsələn, İlham Məmmədov Musa oğlu infarkt keçirib, insult olub. Xəstəxanada yatıb. İtalyan firmasına borcu var. İtaliyadan ağac yatırıblar. Ala bilmirlər. İtalyanların pulunu verə bilmirlər. İnfarkt keçirir. Mənim evdə banka borcum var. Bank evimi əlimdən alıb. Yəni bizim qazancımız buradadır. Bizim pullarımız buradadır. Bu pullarımızı alıb öz problemlərimizin. Hərəmizin arxasında 15-20 nəfər işçi var. İşçiləri işlətmişik, pulunu verə bilmirik. İndi onlar bizə hədə qorxu gəlirlər. Onlar bizi dövlət orqanlarına verirlər ki, bizim pullar, bizim fakt pullarımız Sumqayıt şəhər icra hakimiyyətindədir. Mal material da vermişik. Onun qarşılığında fevral ayından indiyənə ki, mənə bir qəpik pul almamış. Bir-iki dəfə söz verdilər ki, fəhlərin pulun veriləcək. O fəhlərin pulları da verilmədi. Xırda-xırda biraz 10%, 100 manat, 200 manat belə pul verdilər. Ondan sonra o fəhlər də dağıtdılar. İşçi qüvvəsini hamısı dağıtdılar. Pullarımızı da vermirlər. Bir mənalı olaraq bizə, deməli, Sumqayıt şəhərinin prokurorluğuna da müraciət eləmişik, Respublika prokurorluğuna da. Sumqayıt şəhər prokurorluğundan açıq aydın indi də bizə üzümüzə qarşı deyirlər ki, bizim icra hakimiyyətimizə gücümüz çatmır. İcra hakimiyyəti bizə sıxırlar, imkan vermirlər iş aparmağa. Biz də ondan sonra bir-iki dəfə müqayis müəllimdən əlaqə saxladıq, işlədiyimiz podrası, güya podrası təşkilatla. O da dedi ki, icra hakimiyyətinin əgər bir iradı varsa, yazı o sürətdə versin ki, qardaş, mənim iradım var ki, bir belə pul vermişəm. O hal-hazırda mənə pul verməyib ki, mən də sizə pul verəm. Ona da 5 il 6 ay iş kəsiblər. Güya 30 min pul əmək haqqısını yeyib uşaqların, əmək müqaviləsi bağlamayıb. Dedilər ki, bayraq alınsın ki, cənab prezident açılışa gəlsin, keçsin. Qubsi pullarımızı da verək. Biz də o dərdindən bayrağını da aldıq ki, cənab prezident gəlsin, açılış eləsin, keçsin. Pulu ayırsın, bizim pullarımızı verilsin. Onda cənab prezident gəlib gedəndən sonra müqayisə verdiyi tutdular. Dedilər, nə pul var, nə bir şey. İndi öz haqqımıza satamırıq.